Müştəri Muradla söhbətimiz ancaq bilirsiniz nədir? Müştəri mal, zakaz, satış. Vəssalam. Giziyalar gəldi, giziyalar. Salamlayıram əzizim. Necəsiz canım mənim, darıxmışam sizin üçün. Bəki və giziyalar. Bəh, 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 bunlar hamısı yəqin mənim üçün gəliblər. İlahə, bəli. Bundan birini götür. Bax, oğlum yoxdur, deyirsən oğlumdur, da hep o boyda. Oğlum Murad. Və bu sənin oğlundur da, fikir edirsən ki, oğlum yoxdur. Oh, fikir eləmirəm, Murad balacalıqdan mənim yanımda. Mən öz sözünü deyirəm, bəl sənə. Və oğlumuz. Canım da olur. Bax, oğlumuz üçün bundan birini götür, qoy xonçaya gəlin, çünki yadamaması üçün. Görəndə, dayı dostu nələr eləyəcək. Qəşəm qorda. Super modellər. Bax, bu kutu adamın ucu maşallah, evini açdı. Müdirə su küsəcək bizdən. Kırmızı atlasdan super kofta. Valla deyirəm sənə bu elə xonça koftası deyir. Buna bax, xonçanın başını bağlamağa lenti də var. Əslində bu, bunun yaxasında olur. Gör nə qəşən koftadır. Bunu xonçaya qoyun. Bunu nişana giyinin. Bunu yeni ilə alın indidən qoyun. Qara enli atlas şalvarla. Görün nə gözəldir, bax belə. Hər münasib qiymətədir, hər məhsula qiymətlərimiz müxtəlifdir əzizə. Sizlərə təqdim edirik. Arxa hissədən də bunu qorcaya göstərək ki, yaxa hissənin açıqlığı, küləkdən açıqlığı, çiyin hissədən belə bir qızılıq. Mədən, biraz qabağa çox gəlirsən sən. Belə bir gözəl. Bir donumuz, qiymət soruşursunuz, qiymət sabah inşallah. Bunlar bizə gözəllikləri təqdim edirlər. Onun qarı sinifsi də gəlir. Bəli, bunlar... Salamıram. Hə, qarasını göstərdin. Həm də onu qeyd edim ki, sifarişə gəliblər. Dərinin zakazları da maşallah olsun. İkinci dəfə də gəlir. Özüm mərtələmi bu mala, valla. İnanın, həqiqətən. Bir həftə qabağa almışıq. Özə bir səndə hansı kostümdür bu? Dedin, ayrı bundan nə qəşən iyi gəlir. Parfüm, qorxulu kostüm, o da gəlib. Yenə də bax, həmin o qorxu gəlir, bax. Həmin o gözəl parfümün iyi gəlir. Gördün? Bax, həmin o kostümdür. Necədir? Çox əla. Kostümü parfümləyib göndəriblər, ay Murad. Bu, hə, şu. Elə bir yaşıl rəng tonlarında kofta modeli bizi təqdim edirik. Baxın, arxa hissə zamokdan, çiyin hissə, baxın, belə bir cüpur detallandır. Sizlərə təqdim edirik. 42-dən 50-yə qədər ölçü iləndir. Çox super bir modeldir ki, bunu ad günlərinə falan ürəyimiz har istəsə, qəşən qara bir atlas, bir şalvar modelini dəstəkləyirsiniz ki, həmin o modelin bacı versiyası da çıxdı. Qara rəng tonlarında çox rahat bir kofta modeldir. Baxın, sizlərə təqdim edirik. Çox qəşəndir. Bu eləyə bunu üç bacı ya da eltilər. Ağ rəngi də çıxdı. Baxın, nə qəşəndir. Baxın, həm yaşılı, həm yaşılını təqdim edir, həm ağını, həm də qarasını. Çox rahat, baxın, pəh, pəh, pəh. Biri-birindən gözəl rəng seçiminin arasında qalan xanımlar, baxın. Super bir model sizlərə təqdim edir. Ünvanı sonda qeyd edəcəm, Esmir axan. Ay, maşallah, bu gedir Əldar. Bu da qırmızısı. Aha, pembesini soruşurlar Murad. Qiymət sabah əzizdir. Baxın, pəh, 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 biri-birindən gözəl. Ay, maşallah. Ay, maşallah, bu ilin trend bir rəngi. Mən sevilən koftamdır. İlkini ilahə seçib Türkiyədən. Davamını isə mən gətirdim sizin. İnşallah, Gülə xanım. Bax, karışınıb istəyirsiniz, karışınıb seçin. Ağ istəyirsiniz, ağ seçin. Gülə xamaq istəyir. Bax, belə bilməyəm, haradan asın bunu mən. Bunu mən deyə bax. Buradan asıcam. Bax, belə. Bax, belə də, bax, belə. 5 rəngi ilə mağazada. Bir də bulvar 5 dəqiqədir də. Bir də bulvara belə düşüb qayıtsaq, hamısını satacaq. Murad Ektinaşa Preyliz. Gülsüm xam yazır sizə nə? Doktorumuz, salamlar. Bunun altında qəşəng yük qalar. Murad, bax, Moruz bayramı deyirlərik. Kaç bir yamın göyü də olaydı. Bunlar heç Novruza qalacaq. Bunu vaxt şey deyirəm də, Noruz bayramı kimi belədir. Fonça düzəkdir. Qiymət sabaha, maşallah, gününüz olsun qızanə. Salamlayıram sizi. Zakazlar gəlmiş qızlar. İndidən alın, yeni ilə saxlayın. Hamının gözlədiyi kostüm gəlir. Aha, hansı kostümümüz daha gördüm. Bir günə bahar saxtı bitirdi. Çox gözəl bir kostümdür. Elə satılır, bilmirəm niyə. Qiyməti bilmirik, qutudan çıxıb əzizim. Heç nə tapmayan, ilahə, bu kostümü alır. Nərmin, toya aldılar.
yaşa aldılar, aldılar, işə aldılar, aldılar. Belə dəhşət kostyumdur, həqiqətən. Çox qəşəngdir. Bu dəfə çox gətirmişik, hamımıza çatsın. Bak, kim istəmişdi, kim gözlüsə, gözlüsü çox çıxacaq. Nə gözəl don var Muradın super əlində. Super don ya, super model. Zakazdır bu da. Bak, bəli, siparişlərdir ya, gəldi xanımlar. Son parçadan belə bir modelindir. Xoş gəlirsiniz. Bunun qeyri-adi kəməri var, bu gözəl kəməri görün, aprastoy kəmərdir, şifonla kombin olunur. Hı-hı. Elə satdıq bunu gözləri, bəh-bəhlə aldılar. Super modeldir, baxın belə koja printdədir, siz də təqdim edirik. Üzərindən belə bir koja parça kəmərləndir, siz də təqdim edirik. Çiniz sənin pagonu, burada çok da belə qəşəydi. Bir bəh. Kəmər yeri kimidir, çox qeyri-adi bir modelinizdir ki, mən sevilən modellərdən çox rahat, 42-dən. 50-yə qədər ölçülən. Murad, komentlər sənədir. Muradik, ti takoy sladki. Mənim çox hoşuma gəldi bu kostyum. Hə, şirindir, şirindir. Bunu Türkiyədən Nərmin seçdi. Bəh, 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 bəh. Və öz tərzidir. Nərmin özü üçün sipariş verib bunu deyəsənə. Çox qəşəngdir. Hələ həyatda da gözəlmiş. Çox qəşəng bir kostyumdur. Baxın, qalmışdım, götürüm, götürməyim. Dedim, Nərmiş bir dənə, bax, gör. Bu necədir? Dedi, ayəl mən çox qəşəng yadında. Çox, çox qəşəng. Çok sen canlıda danışmırsan. Niye? Yo, danışıram. Ben daha çok giymet soruştum. Ben de dedim giymet soruştum. İmkan veririk ki danışsın o da. Super kostüm. Bakın böyle bir gözelliği. Təqdim edin hanımlara. Bak da modeldir ki. Ölçü elimizdeki 48'de 50'ye de rahat durman olur. Yum yum şah hanımlar. Bakın hiç adam hiss eləmir bunu. Asıl qanda tutanda. Yük yüngül modeldir ki. Tam zamanı da artık sarıçkalan sezonu da. Böyle bir sarıçka modelimizdir ki. Gizli düğmelerle. Bəli, varatnik ise çok rahat bir modeldir ki. Qara şalvarla falan, beş şalvarla da deyelim ki. Rahat dəstləşdirə biləcəyimiz bir böyle sarıçka tipli modeldir. Və yaxdan bağışın hamısı çönüb götürürəm. Bilmirəm, daha indi nə çəkirsiniz? Yox, normal çəkirəm mən. Mən görmüşdüm sən. Super paltar gəldi. İlahi bilirəm, bəyənəcək bunu. İlahi stilidir. Cavan mama paltarıdır. Bax, indi birazdan sentyabrın 15-i. Evladımın ilk məktəbə getməyidir. Balamın, bax, insta getməyidir. Bağçaya getməyidir. Bax, mamalar. İlk tədris mövsümünə uşağa bax, məktəbə aparanda solidni giyinin. Bax, belə ciddi. Cil şalvar, qısa kutka, belə sport giymeyin. Glamurla, elegant qadın obrazında giyinin. Qəşən kabluqla, qəşən belə paltarla. Bax, retro vintage bir çözgə ilə. Bax, belə giyinin gedin, ha ilahə. Yadıma düşdü, birinci sinifə uşağa aparmaq. Ha, aparmışam. Nə yaxşı paltardır. İşə yani. Də giyinmək olar. Banuşda belə bir don giymişdim, Esmuşda da kostyum. Mətdalımdan salamlar var, biz də salamlayırıq. Sədiyyəcin qadartına, ətək hissəsində istərək kostyum sabah, inşallah. Çox rahat bir modeldir ki, buna diğer modeldir ki, ah, kofta ilə də gəşən paltarlar var. 5 cür yufqadır, rəng bərəng, 5 cür koftadır, hamısı bir-birinə uyumludur. Gözəl modelimizdir, keçid alırıq. Belə bir dənə tək kofta gəlir. Nə ilə istəyirsiniz giyinin? Bax, sarıçkadır. Yuqqa ilə, şalvarla, maraqlı, qəşən sarıçkadır. Roko Barokko, ilahənin lübimi firması, onun printidir. Şol kubi, bax, belə şok, ipək atlas, qəşən kofta, hanımlar. Qəşən kofta. Özə bol biçimdir ya ilahə. Bol biçim, bax. Hər cür qadın bəli, giyə bilər. Bəli, hanımlar üçün. Belə firminli mallarla, hanımlar, firminli mallar. Bəh, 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 baxın, bəyadım, bu kimdir? Aa, necə, bu kimdir? Super modeldir, Əldayın. Əldayın gülüşü elədi ki, mənim özümü də güldürür. Super, baxın, nə uzun, nə qısa, dizdən modeld giymeyi sevən xanımlar. Sən tanımırsan. Baxsam, yadıma düşər. Bizdə var. Baxın, super modeldir. Gözəl, şabalı rəng tonlarında. Zorunada salamlar var, biz də salamlar. Taktuk, taktuk. Ayaqlarda metrə yarım aralı da belə giyib gedir. Bax belə. O nə idi indi dedin? Yeni paltardır, bilmirəm daha nə paltardır. Niyə? Neysə, xırda xanımlar üçün gör nə gözəl seçimdir. Qubadan salamlar var, Dərbənddən salamlayırlar bizi. Gəlirəm, xoş gəlirsiniz Şəlalə xan. Gələndə də mütləq qeyd edin haradan gəldiyinizi. Yazıblar burada ki, tanış heç olmaz üçlüyündə. Üçlüyə, indi gedin mən üçlüyüm orada. Bu da kutucan mısı daxı? Gəlsin köməyə yazan. Gözəl rəngi çıxdı belə bir modelimizin.
bej rəng tonlarında da üzərində də boz belə qaroq printlərləndir, xırda qaroq printlərləndir. Sizlər uzun qol sarı modelinizi təqdim edir. Ölçülər hər bir xanımlar 42-dən 50-yə qədər olan ölçüdə olan modellərdir ki, koftanın ətəy hissəsində razvez çox rahat iş olur. Düzdür. Məhəmməddən salamlayırlar, bizi salamlayıram. Qorqadı. Ula, bunda qalmışdım şübhəli, amma qəşəng mal çıxdı. Şalvarı hanı? Kəmərin brendi Off-White, markanın özü Off-White. Çox sevdiyim bir firmadır. Bəli, sevdiririk də elə hamıya bütün Bakıda bu firmaları. Bugün Türkiyədən dedilər, eşitdin. Ki, nə alırsınız, sevilir. Şalvarı da baxın, beli rezin. Belə qəşəng şalvarla. Nə qəşəngdir, qara. Klasik qəşəng kostüm troika. Elə bir ki, ayrı-ayrı almışsın. Hə, Aysa, elə bir ayrı-ayrı almışsan. Bir look əldə eləyirsiniz də belə. Qiymət baxımından da ayrı-ayrıdan sərfəli çıxır, avantajlıdır kostümlar. Üçlü takımlar hər zaman avantajlıdır. Məsləhət görürəm, dəst alın, dəst. Əli bəy, kollektivlə bərabər sizə gözəl günlər arzulayım, təşəkkürlər. Ay, Əli bəy, siz mənə ağqaralı şahmat donu gətirəcəksiniz. Ənarənin bibisi qızıya. Vurduq. Salamlayıram sizə Əziz xanım, Gözəl xanım, yadınızdasınız. Ana, kimə nə söz verirəm, hamısını gətirirəm. Toydonlarımız ikinci mərtəbədədir, buyurun qutu canımızdır. Bir dənə yazın görüm, kim nə istəyib də söz vermişəm, sifariş götürüb gətirmişəm. Yazın. Gözəlliyi bizdə təqdim edir. Pəh, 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 super üçlü dəst modelimizdir ki, baxın, italyanka stil modelimizdir ki, ay, baxın. Sağ ol da, bu uşaq işi bilir, vallahi bilir. Çox vallahi bu uşaq işini biləndir ya. Bu uşaq hələ bu işin içində böyüdü. Bu gözəlliyin printinə baxın. Bir dənə sizə buradan söz demək istəyirəm hamımıza, nə qədər adamıq. 230 nəfər məndə izləyici var. 210 nəfər. 210 nəfər. Maşallah. Azıq bugün, eybi yox, çünki həmişə 1000 nəfərə yaxın oluruq. Bax, bir dənə sizə söz deyim, gənclər üçün demək istəyirəm də onu. Ki, hər zaman sevdiyi işi görsünlər, o insanda uğurlu alınır, uğur gətirir. Mən hərdən iş üçün gələnlərə baxıram ki, bu işdə özünü görmür, sadəcə işə ehtiyacı var deyə gəlir. Amma çox xahiş edirəm bütün gənclərdən ki, sevdiyi işi görsünlər. Yəni, biz uşaq olanda valideynlərimiz bizi yönəldir, nə bilim, o ol, bu ol. Sonda özümüzü harada tapırıqsa, o iş bizə uğur gətirir. Onu mən bax qabağımızda bir nümunə kimi deyə bilərəm ki, insan sevdiyi işi görəndə o çox uğurlu alır. Və o bu uşaqda var, görür öz işini sevə-sevə, həvəslə. Onu biz göstərmirik, ona biz zastabiləs eləmirik. O da qaça bilər futbola, nə bilim, internetə, oxumağa, min dənə yerə, heç yana qaçmır. Firmaları bilir Esma kimi, sadəcə görür, sevir bu işi. Bəzən amma iş üçün gələn böyük gənclərdən də bundan qat-qat böyük gənclər iş üçün görürlər ki, elan var, gəlirlər. Kimsə həkim olur, kimsə müəllim olur, kimsə daha da böyük bir dövlət qulluğunda duran bir vəzifədə olur, kimsə kulinar olur, dadlı şirniyyat pişirir, kimsə də gözəl tanınmış bir kosmetoloq olur və yaxud da bir gözəl saç ustası olur. O insanlar işini sevir. Hər biri gərək insan işini sevərək görsün. Biz işimizi sevirik. Burada heç bir nə, belə deyərdim də, maddiyyat, qazanc güdülmür. Sadəcə biz işimizdən zövq alırıq. Bunu bütün Bakı hamımız bilirsiniz. Və nə xoş ki, bu bizdə gözəl alınır. İnsan var rəssamdır, zövq alır işindən. O da bir gözəllikdir. Hər nə oluruqsa, onun özü olaq, əzizlər. Davam edirik. Bax belə, bu gözəlliklə belə bir kofta göstərirəm. Düzdür yazırlar sana. Düzdür yazırlar. Sizinlə razıyam. Təşəkkürlər. Əli bəyin cavanlığı Zaqulba Podiumda keçib. Bəli, bəli. Oğlunuzdur. Elə oğlumuz sayılır. Allah saxsın, təşəkkürlər bütün balaları. Rəngiz xanımın oğludur. Koftanın qiyməti sabaha bəlli olacaq əzizlər. Qutu canımızdır. Baxın, növbəti bir gözəl yazım. Həqiqətən də, bax, kimsə həvəslə işini görür, sevir, məşhur bir həkimdir. Var ətrafımızda elə insanlar. İlahi, sən bilirsən nə demək istədiyim. Bəli, bəli, mən də tam razıyam. Baxın, gəncləri özü olsun. Kim nə işi görmək istəyirsə, onu görür. Kim nə işi görürsə, onun haqqını verərək görməlidir və sevərək. Bəli.
Və bu gözəlliyə baxın, bayaq da onu açmışdım. İndi də saroçkası çıxdı, gözəllər. Roberto Cavalli. Yes, Roberto Cavalli. Bu da donu. Bura da lazımdır bir dənə Roberto Coin. Ki qəşəq qızıllar. Baxın, bu da onun don versiyası. Qara şalvar, konsept var. Hazır vitrinimizin biri hazırdır nərinin. Biz konsept giydiririk. Yaxı, basa bu manikənlərin birinə paltarı, biri kostümü. Bax belə. Mən yoruldum. Belə bir rahat model, baxın, iş yolu giyinləyə, sadə qara model, xanımlara belə bir gözəlliyi təqdim edirik. Hansı ki, buradan belə bir kolosluq model, bir stili var. Buradan belə bir detal yazı emblemi ilədir. Çox rahat, ipeydən modelimizdir ki, sizlərə təqdim edirik. Geçirə alın, sən onu verir qalar, mən yubqalar çoxdur ilahə. Çimnasam çox gözəl öz fikrini ifadə edib. O, kamir bir palançı olsa da insan yaxşıdır, yarımçıq papaqçıldım. Bəli, tam bəli. Razı. Canım dünən toydaydım. Hamı podiumdan geyinmişdi, hamı nə gözəl zülfü. Bəli, axır vaxtlar bunu çox eşidirəm. Bunu çox eşidirik. Bütün toyları biz bəzigirik. Xanımlar, ikinci mərtəbədə ilahə. Yemədən, içmədən, qızları ilə bərabər. Dayanmadan. Onu deməli idin, hə? Stilist kimi, bu sənə uyğundur, sən buna bax, bu sənin yaşın üçündür, hamıdan soruşur. Və bunun şahidini bugün olur, gördük. Elə girirlər məsəl üçün ki, toy paltarı yuxarıda, yox, nə toydu, kimin toydu, necə toydu, hardadır, bunlar hamısı giyimdə şərtdir xanımlar. Yubqalar on rəngdir, bayaq çıxdı bir neçə rəngi, zebrası çıxdı, ümumiyyətlə, bu yubqalar çox dəbdir, hətta gündəliyə də istifadə eləyə biləcəksiniz. Bax, bu yubqalar bazadır, toy yubqalarıdır. Toydu, bunları da sport koftalarla da gündəliyə çox qəşək görünür. Mən səninlə keçin və gecə baxdıqda məşhur bir stilist blogger paylaşdı bu yubqaları necə. Bunu neçə cür kombin elədi, ay xanımlar, saroçka ilə, veçerni kofta ilə, sweatshirtlərlə, nə bilim, hoodilərlə. Sporta çevir, klassika çevir. Ya, hər bir şeylə də, bunlar trenddir, bu ilin trendləridir, bəli. Gündəlik də, kokteylini də. Fon parçadan, tiga printdə belə bir kolda. Dəstəşdirə biləcəyimiz bir modeldir ki, bir dənə qollarının gözəlliyinə baxın, çox. Gözəl bir modeldir ki, koftanın... Peterdən salamlar var, yayda gəlmişdim mağaza, utandım yaxınlaşmalı sizə ilaxam. Niyə, Naylaxam? Çox xoş olardı mənə. İnstagramda yazan bütün daimi izləyicilərin adı ilə hamısını əzbər bilirəm. Niyə yaxınlaşmamışsınız? Çox heyif. İnşallah gələn də və gələn də yaxınlaşın. Biz burada hamı ilə tanış oluruq. İndi bilən var, bilməyən. Xanımlar, tək koftadır, sportivli, gündəlik. Giyinirsiniz şalvarla hər yerə, ilahəm bütün koftaları belədir. Bəli. Kürəyi də qəşən zamokla, sevdiyimiz firma Miramiyanın da təzə kolleksiyası, astatqası yox. Gülünü taxırsınız, bu yubqada giyinirsiniz, giyirsiniz hara? Veçerniyə. Veçerniyə. Var, Nərmin gedir hara, restorana Rajdeniyə ya da ki iş yoldaşının nişanına. Məhsinin nişanına. İnşallah. Ah belə. İnşallah. Ah belə. Gördünüz? İnşallah. Mən nəvəmin toyuna sizdən paltar almışam, nə gözəl, Allah can sağlığı versin, heç kimə göstərmirəm ki, ondan almasınlar, yaxşı eləyirsiniz. Bax, qarası var, rəng istəyənlər üçün bu da mənim sevimli yubqam. İlahən sevdiyi yubqadır, sportivli, krasovka ilə qi, bəli. Kabluq ilə qi, qara pəncə ilə qi, qara kofta ilə qi, superdir də, hətta bax o, bayaq ki, o koftanı tutun, hansı ərdə, bunun koftası. Buna bir qəşək qara kofta, bu rənginə çox qəşək görünər. Hə, deyə burada. Və belə kofta tonları ilə də ilahə var. 42-dən 50-yə qədər döncək. Bax, karışını bu pitonla, tibrovilə çox moddur xanımlar, çox, çox, çox. Yubqaların ölçülərini soruşurlar. 42-52, nə görürsünüz bu gecə? 42-də başlayır, 52-də qutarır. Böyüdəri, yığdıqları borcu sizə bizə qalır. Aha, yazırlar ki, çantaları da göstərərsiniz. Çantaları ayrıca rolik kimi çəkib paylaşmışıq. Səhifəmizdə baxa bilərsiniz. Gözəl, iki yaxlasdan qara. Bizim gözəl xanımlarımızın seçimi olan. Nə gözəldir. Sevə-sevə giyindikləri qara rəng tonlarından baxın, belə bir gözəl ətəyimizi təqdim edirik. Belə istədiyi gün qadar rahat. Həm iş yoluna, üstünə bir kofta ilə, həm gündəliyə və yaxud da deyərdim ki, belə toy nişana belə rahat bir kofta ilə dəstəşdirib, giyinən verdiyiniz bir modeldir. Aha, nə gözəl yazmışsınız. İlahən yubqasının materialı nədir, zəhmət olmasa deyərdiniz. Trikotaj. Trikotaj. Bax, qəşən jiletka gəlib. Bax, belə. Bax. Özdə trikotaj şarjedir, ya sarjedir, şu şarjedir, şu ondandır.
Bax belə də mən yenə başqa bir şey. Ay nə gözəl. Gülsüm xanım, can sağlığı ilə gözəl günlərdə. Təbrik edirik sizi bir daha. Yanı halqalı, jiletli şalvarla giyinişə, yubqanla bax belə düz yubqalar gəlib tək. Bax bu ilə giyinişə, tək giyin, bax belə tək-təkdir bu detallar. Mal keyfiyyəti də ola bilər orada qara bir şey görəsiz, amma elə qara bir şey deyil, başqa bir şeydir. Bax belə. Qış koftalarımız var. Açıq belə bir model. Hansı ki açıq tiger print rəng tonlarının içində. Nəyindən gətirmişik? Bir hissəsi Raising Dartla modeldən əti isə bir baza balanlığı var. Bax, super bir modeldir ki, ağ kofta, qara kofta, beş belə. Revizli ilə istəsə rahat dəstəkləyə biləcəyimiz bir...